Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xoş gəldiniz. Təşəkkürlər. Çox sağ olun, var olun. Çox sağ olun. Can, can, can. Bir oxuyacağım. Öpürəm. Çox təşəkkür edirəm, var olasınız. Şənbə gününü sevirəm. Şənbə gününü çox sevirəm. Ona görə yox ki, sabah bazar yatırcıyam, doyunca yox. Vallahi ona görə demirəm. Nəsə, balacalıqdan xoşlayıram mən şənbə günü. Bilmirəm ama neyə görə. Şənbəniz uğurlu olsun. Hə? Uşaqlar üçün 2 gün bayram olur axı. Hə, o da var, düz deyirsiniz. Hə, o da var. Balacaqda yəqin psixolojidir ki, şənbə günü ki belə. Haycan, haycan. Şənbə günü bizim verilişimiz super gedir. Hər gün verir. Hər gün super. Hər gün superdir. Amma şənbə günləri çal çağır. Dünəndən bu yana. Dünəndən bu yana inanın ki belə dəhşət dəhşətin dalıncadır. Mən bilmirəm. O qədər belə ona görə deyirlər ki, hər anın öz hökmü var. Bəli. Vallahi insan bilmir ki 2 dəqiqədən sonra nə olacaq. Bəli. Bax, ona görə çox güclü olmaq lazımdır. Daxilən həmişə kimlər qalib gəlir. Daha güclü olan. Güclü olan, iradəli olanlar. İradəli, güclü. Həm onlar çox yaşayırlar. Həm də təmkinli adamlar. Həm təmkinli, səbirli. Səbir, səbir. Səbir, səbir deyir Allahın adlarından biridir. Adlarından biridir, bəli. Biz çox səbirli olmalıyıq, çox təmkinli olmalıyıq, çox güclü. Daxilən gərək sən güclü olasan. Ola bilmirəm də, hər şey ürəyimə salıram. Sən çox şey, belə qəribə oğlansan, bir dənə bir şey olan kimi, sən onun ürəyimə salıram. Alma. Fikir, başlayıram onu fikirləşəm, fikirləşəm. Sən təzgim qalxır. Artıq neçə ilin... Kübra xanım, bu balaca hadisə də öyle. Canlı yayımda o əsəbləri yaşama və onun ardını bilmək nə ola bilər? Ona dözmək səbir çatdırır. Amma ev yoxdur, olsun da... Adama deyərlər ki, başqa yanı ki, bacarmırsa gedirəcə başqa iş tapsa. Sən antenasan da, anten işləyəndə bilirsiniz də gəlir o istə olur. Bax, o dönən şey, mən indi bir şeyə çox məhdəl qalmışam, çox məhdəl qalmışam. İndi qız burada olmalıdır, demişəm. Mən dönən anons eləmişəm sırağa gün bu qızı. Bu iki gün gəldi bura, dedi ki, Elgiz müəllim, toydan bir gün qabaq bu çıxdı. Hər şeyini də götürüb gətirib. Özlə deyir ki, mən gedirəm Elgizin verilişinə. Hamıya dedimmi orada, düzdür? Mən də buradan efirdən dedimmi ki, bu əmanətdir də bu. Düzdür? İki gündür biz bunu yerləşdirmişik. Deyirəm, birdən nəsə olar. Oğlan tərəfindən gələrlər buna nəsə olar. Hər şey ola bilər də. Bu toya bir gün qalmış, bu şələ küləsini yığışdırıb qaçıb gəlib. Polisin gedə bilər. Hara gedə bilər? İndi bizə... Bu çıxıb olsunlar rayondan, qaçıb gəlib bizə sığınıb da, onun arasında gedəcəkdi o, düzdür, çıxıb artıq rayondan. Sonra fikirləşib ki, qoy gedim Elgizin yanına, görüm başıma nə gəlir. İki gündür, nəsə bu gəldi həyat hekayəsini danışdı, çox pis oldum mən. Anonslara da vermişik ki, bu qız bu günlərin bizim verilişimizdə olmalıydı. Dünən mən cəmaata məlumat verdim, özü də buradaydı, mənə dedi ki, Elgiz mənim, çox xahiş edirəm sizdən, mən qoy sabah çıxım. Mən bugün çıxmaq istəyəm. Dünən də bizim işimiz çox idi. Çox dəyərli bizim sənətkarımız, Vətən xanım qonaq gəldi. Burada qəşək veriliş oldu. Sözün düzə elə o havada da deyildi. Düzdür. Hə, nəsə, dedim, hə, yaxşı. İndi bu günlərim, bu qədər bizim mənim ürəyim ağrıdır. Bunun oğlanla danışıq aparmışıq, anasınla danışıq aparmışıq. Onlar qəti bunu qəbul eləmirdi. Evdəkilər qəti. Ki, biz bunun üstündən xət çəkmişik, bizim bu adda qızımız yoxdur, kişi yazıq, qoca kişini özünü itirib, belə deyilir. Qızın atası. Yox, oğlan atası deyil ki, 70 kilo balığım getdi, 70 kilo balıq alıb, 70 kilo. Bu niyə qaçıb, bir onu deyin də, mən xəbərdən deyiləm də. İndi deyəcəm, 70 kilo kişi bir demir, iki demir, 70 kilo balığım getdi, 70 kilo balığım. İndi əsəbləşib də yazıq kişi. Mən də deyirəm, o kişi balığı qoyur, cəhənnəm olsun balıq. Bu boyda hadisə baş verir. İndi balıq toyda indi kimsə balıq yiyecek. Bir Elgiz müəllim deyir, kim olsunu bilirsən o neçə almışsın ben. Yazıq kişi. Zəhmətkeş oldu. Kim dahi soyulublar da, nə qədər bunlara ziyan dəyib. Mənəvi bir dərdi. Nədir, qızın nədir, dərdi nədir? Yox, dəhşətli bilirsiniz neymiş. Bu bizə gəldi, dedi ki, toya bir gün qalmış, bu oğlan evli olub. Bunun iki uşağı var. Qız deyir ki, bunu məndən gizlədib. Bunu mənə deməyib, ailəsi də deməyib. Mən də, biz də bilməmişik. Bunun həyat yoldaşı, qızın dediyinə görə, toya bir gün qalmış, elə bir ki, sabah bunu axşamı xınadı, xınadı da yaxıblar, 50 xınalı idi, xına da yaxılıb. Səhər artıq bu gəlin köçürüb, götürüb şeylə buna, açıq, zəng edib. Keçmiş arvalı. Bax, bu mənim uşağım, bu bunun bir oğlu, bu bunun qızı, bu da mən, bax, sənin ərin belədi, belədi, belədi. Bu da stres yaşayıb ki, bu adam əgər bunu məndən gizlədibsə, bu nətər mənə ər ola bilər, nəsə belə. Bu şeydir.
İndi büyün, kaldığı yerden bize zəng edirlər, koşulup kaçın. Başkası. Hara? Cəhənnəmin isti bucağına. Ne tez tapdı, harada tapdı bunu? Hala da tapdı. Ay ne güzel. Ay ne güzel. Demek ki, demek ki, indi o görüntüler de var mende, her şey de var mende. Sen gelmişsen, sen bize denen ki, ben başkasını sevirdim. Ay sağ ol. Düzdür. Ben istemirdim onu ki, bu daha yakışı. Biz müdafiye ediyoruz. Valla bu daha yakışı. Biz de müdafiye ediyoruz ki, ay bala bu kızı, bu yazık kızı istemediği adama niye gücdensiz ele verirsiniz? Ha? İstemirdi ha, bu insan bu hayatı bu yaşayacak. Bəli. Veyahut da ki sen oğlana, bu kız ki kim istiyor, ona vermek istemirsensen, bu birisine de vermeden, ve bu anası ölmüş yazık değil. Ha? Bu ilan getirsin evine. O tabii ki istemedi, orada narasını da yaracak, kaynasını da üzüne lazımdı. İstemir bu adamı zorla getirip salırlar ora. Ona hiç neyi beğendirmek olmayacak. Günler olacak kara, çörekler olacak, zehir. Bir ildən sonra da boşanma. İndi yaxşı, gel Kamran Məlim. Gel denen ki, gel denen tamam, ki, tamam. Ayır biz bəy. Mən başka bir insan istirdim, benim sevdiğim var idi, o da beni sevirdi. Bizim ben onu getirmek istemirdim, dözdüm. Toy gününe yakında bu mesele de çıktı. İndi o beni onunla aydınlaştırır. İndi mənim halası deyir ki, o gözünün içinde kim yalan deyir. O bilirdi. Ama sen hala bunu indi mənim, kız kaçandan sonra deyirsən mənə. Sen elə mənə bu baştan deyirdin. Mən onun kolundan tutardım, polis maşınına erleştirdim, düz atasının evine. Koy orada ne olur olsun, benim neyime lazımdır. Ha? Yine de senin burada bir şey yoktu. Yok yine de adama gelirir. Siz hadisinin danışanda ben istedim ki kızı müdafiye edeyim ki eğer o doğrudan həmin günü deyibsə ki bu mənim ailem uşağımdan o kadın ki zəng edeyim. Mən deyim ki ama aferin de bu kadın özünə hörmət eləyən adamdır. İndi bilib ve oğlana imtina eləyib. Ama demeli o bilirmiş. İndi atası deyir ki, kızın atası deyir ki, indi yakın ki bilmirəm, bizi bugün gəlməlidirlər, bura gəl çıxmalıdırlar. Mən başım çıxmır. Deyir ki, bəs şeydir, siz aparıb yerləşdirmişsiniz, siz ona adam qoymamışsınız, şey, nədir, nəzarətçi, oradan götür mənim kızını qaçırdı. Avtomatik polis şey bilirdim sən. Sən mənə deyirdin ki, bu kızın istədiyi var da. Sən mənə deyirdin də, siz bunu mənə edinmirdiniz ki. Axı, kız bizə ayrı şeydir. Mən də oğlan tərəfinə birdən deyərdim, işlaq şey olar. Neçə yaş var, 21. Amma mən bir söz deyim, Elgiz bəy. 21 ya 22-dir. Elgiz bəy, bir söz deyim. Məsələn, kız yaşı az olanda biraz çox şeyi düşünə bilmirdi. Hamımız elə olmuşuq. Amma bu öz bəxtini əlindən bıraxıb kız. Halalca bilir ki, bu kişi normal bir kişidir, iki uşağın da sahibidir, düzdürmü? İndi alınmayıb, qadınla boşanıblar. İndi hələ bu qaçdığını bilmirik. Hələ bilmirik ki, nə xəbər verir, nə yazır, nə telefonlara cavab verir. Heç nə, kaçırdı. Onu biz bilmirik, bəlkə də o planlı şəkildə olub, o elə oğlanı tanıyır, planlı deyil də. Planlı deyil, əziz qızlarımız. Meyvəxanda qalırdı, lüks, qəşəng yerdə qalırdı. Orada deyib ki, xahiş edirəm, Elgiz bəy də deyin, resepsiyona deyin. Oğlan da yanında, videolarda var, görüntülərdə mənim əlimdədir. Orada otelin birinci mərtəbəsi gəlib, yaxınlaşıblar, oğlan deyib ki, bizi axtarmayın. Bəs bu qız heç demək ki, rayondan. Hələ bilə-bilə əvvəlcə tədarikçi görüb, nəyi varsa götürüb, əşyalarını götürüb, ondan sonra, daha bilmirəm, qızı zinət əşyalarını götürüb, ya ondan xəbərim yoxdur. Rahat-rahat gəldi, bizim əlimizdən qəşəng yerləşdi iki gün, çünki dedi ki, mənə kömək edin. Oradan da oğlanı çağırdı, dedi ki, filan yerdəyim. Gəldi oğlan da qəşəng-qəşəng, rahat-rahat qoydu, maşını apardı. O bura niyə gəlib ki? O bilir ki, bizim verdiyi ki, böyük bir... onu müdafiə edəcək. Hanı? Belə ya da planları dəyişir. Ya da bunların belə planı olub ki, qoy onlar bilməsin ki, oğlan tərəfi ki, bunun belə bir şey var. Bu deyib ki, çıxım, mən dərdimi danışım, ağlayım. Kimsə gəlsin, mənə sahib çıxın. Gör, bu oğlan gəlsin efirə. Başa çıxdın ki, sən qırılmacın. Ya adam, nəsə, burada bir şey var. Bir oyun var, amma o... Amma o qız bilməlidir ki, əgər... Kübra xanım, çox-çox üzülsün. Bilməlidir ki, əgər o qızılları da götürüb qaçıb gəlibsə, bu artıq qızılların uğurlanması gedir. Bir var ki, toyda gətirilən qızıl bağışlanma gedir, yəni hüquqi məsuliyyət daşımı. Onu götürüb rahatça gələ bilər, gedə bilər, başqasına gedə bilər. Amma burada özür dilərim, mən daha ona yaxın duraram. Gizli məqamlar var. Mən ona da yaxın duraram, nə mənlikdir, mənim adımı çəkməsin, geçsin, hara gedir, geçsin, mən bizlik deyil. Sən elə ürəyin var, nə var? Yox, yox, yox. Sən bizə məcbur edəcəksin belə. Sabah Allah bilir, sən nə bilirik ki, oğlan kimdir? Amma mən çox rica edirəm burada. Abidəçi deyil, nə işə baxır, kimdir, nəçidir? Bir də nə söz deyim, Elgiz? Mənlik deyil. Mən buradan o qıza müraciət edirəm və onu aparan oğlana. Xahiş edirəm,
məlumat verəsiniz, haradasınız? Gəlin, Emin bəy, gəlin. Aha, hə, haradasınız, məlumat verəsiniz. Bəli. Çünki biz də həyəcandayıq, Allah eləməsin. Anası, atası bilirsiniz nə deyir? O qızda adlı bizim qızımız yoxdur, nə polisə deyirləmişə, özü bilsin. Hara gedir, geçsin, deyəsən oğlan tərəfi verir. Oğlan tərəfi polisə verməsi. Onda orada qızın məsələsidir. Onda görünür. Çox üzr istəyirəm, qısa aradan sonra qaldığımız yerdə davam edəcək, hələlik qısa. Çox sağ ol, Cavad. Ay Cavad, başına dönərəm, gör nə gözəl insanla. Qorxmazla, yan yanaşa oturursan, qorxmaz. Şəkil bir kəlmə söz deyim. Demək istəyirsiniz, buyurun. Deməli, Azərbaycanda ilk dəfə şəxsi studiya açan bu kişi olub. Neyin ya? Şəxsi studiya, ses yazma studiya. Elə biləm, studiyalıq eləyən deyirsən, dedim, o da futboldur. Elə bu studiyalıq eləyə bilər. Və öz sənətinə, öz işinə çox məhəbbətli bir adamdır. Deməli, toya toy gözündə baxmırdı, səhnə səviyyəsində baxırdı. Yəni, tamaşaçı gəlir... Bu məsuliyyətlidir, çox. Deməli, rayonlarda işıqlar tez-tez sönürdü. Puldur, məsrəfin qoydu, getdi generator aldı, maşına qoydu, getirdi, saxlayırdı palıqqanın ya Şarlıq evinin tinində ki, işıqlar söndü, Cavadın işıqı sönmür. Ses yanır, işıq var, projektlar qızışdırır. Demək, bütün rayonda işıq sönür, Cavadın işıqı sönmür. Toy və davam edir. Cəmatın toyda lomqasını qoymur olsun, qarqaraçını qoymur. Və bu insanın o ritm sayısı ki, nağara ifasını gözəl, gözəl ritm bloklar qurmuşdu. Hətta ritmi olmayan adam orada ritimdən çıxa bilmirdi. O qədər oxuydu, mən bizim içində olub, onunla toya düşmüşəm, oxumuşam toylarda. İnan ki, elə bir studiyanın içindəsən, ləzzət, səslər aydın. Yəni, bu insan çox özünə tələbkər, çox insan adamdır. Özə gör bilirsən də, Gülərə xanım, Əliyevlar, hər adamın salis götürməz. Qızıl Fox'da onun əsərləri, yəni ifaları. Özə yaxşı adamdır. Sonra sənə də film çəkilib onun haqqında, sonra institut bitirib. Mədər Marif Texnikomin İncəsənət Universitetidir. Çox gözəl. Allah ömür versin. Allah can sağ ol. Hamı belə səbəbkar olsun. Tələbkar olsun. Demək ki, telefon xəttində kimdir? Kim? Telefon xəttindədir. Alo! Qız, qız, Cəmilə. Ay, gözüm aydın. Alo! Alo! Yox, utanmır, əşinə utanmır. Cəmilədir, yoxsa Səbinədir? Düz dedim adını. Cəmilə. Maraqlıdır mənə, görə nə deyəcək? Çox maraqlıdır. Hə? Hə, hər şeyini gətirib də, hər şeyini. Hazırlıqlı gəlib də. Bəli. Hazırlıqlı gəlibdir. Amma kəşkə xaxın evladını belə bir gündə qoymayaydı. Heç yaxşı şey deyil. Əlbəttə. İndi sən onun bəy kimi, gör bunu nə qədər sındırdı onu. Mən bayaq istəmişdi, yox, qutardım onunla. Elə ki, eşitdi ki, qız zəng eləyib, elə dirildi. Bilirsən nəyə görə, bilirsiniz nəyə görə. Ürəyinizə görə sağ olun. Yəni, o ürək sahibisiniz. Ona soruşaq ki, sən bu cəmaatın başına niyə belə oyun gətirirsən? Qaçan idin, gedən idin, elə gedirdin, elə bu boyda hadisələr niyə baş versin? O kişi yazıq, 60-70 kilo balıq deyib alın. Alo. Alo. Hə, salam əleyküm, xoş gördük. Tamam, tamam. Cəmilə. Bəli. Bax, indi bilirsən, indi efirdir, sən də bir vətəndaşsan, bir xanımsan da, 22 yaşın var sənin məndə olan məlumata görə. Sən demək bu 22 yaşından bu qədər adamları, bax bu qədər adamları, atan anan tərəf bir, o nişanlı olduğun oğlan tərəfin adamları bir, bu boyda veriliş və insanlar iki. Və sən əməllərindən utanırsan, hə? Mən sizə bir söz deyim, mənim əvvəlcədən tanış olduğum bir adam var idi. Mən ona görə, onu istəyirdim, onu sevirdim və mən onunla 2 il yazışmışam, danışmışam. Mənim ailəm məni məcbur elərdi. Bəs bunu mənə bizə niyə demirdin, gələndə başqa şey danışırdın? Biz onunla elə yerdə tanış olmuşuq ki, mən onu... Ay qız, başa düşdüm, mən sən başa düşdüm. Deyirəm, mən sən sual verirəm. Deyirəm, bunları gəlib burada niyə görə danışmırdın? Bunu görə mənə danışıydın da, deyərdin ki, mən ona görə... Bəs o oğlanın birinci həyat yoldaşı demədin ki, o uşaqlara görə mən istəmirəm oğlana getmək? Məni qınayacaqdılar. Mən onunla TikTokda tanış olmuşdum. 2 il biz yazışmışıq. Yəni, heç birbirimizi görməmişik, üzümüzü. Mən ona sevgi duymuşam, yəni... Bir sən?
Can sənin, deyir, cəhənnəm Allahın, özüm biləsən. Xahiş edirəm, artıq əsəbləşirəm. Allah haqqı, bu tutursan özümdən çıxaram. Nəsə şey deyim. İstəmiyim. Qızım, bu... Ay, lazım deyil, lazım deyil. Evli deyil, subaydı. Aş, geçsin, geçsin. Xahiş edirəm. Belə-belə adamlara biz havayla... Əslində, elçi gələndən sonra bunu eləsəydi, başa düşürəndi. Lazım deyil. Nəsib edirik, hiçdən bak, başa sal. Hiçdən bak, başa sal. Bu gedir, oğlan yanındadır. Mən nə danışdım, nə danışdım. Neyi necək? Neyi dəyişəcək? Bir para buradan qışqır, bağır, vaxtımız gedəcək. Qızıldan qiymət. Mən demirəm. Xoşbaxt olsun sözünü, qoy onun anası desin. Bəli. Qoy ona... Xeyr duanı anası, atası əziyyət çəkib, onu 22 yaş böyüdən anası, atası desin, bu ailəsi. Uşaq olan kimi deyəcəklər, sən reyəsin. Amma ən böyük, ən böyük zərbəndə o ikinci dəfə evlənmək istəyir şəhs alıb, öz aramı. Amma Elgiz rahat oldu ki, sağ salavatdır, səsi gəldi, ailəsi bilsin, onlar bilsin. Nə olsun ki, ananın ürəyi bu dəqiqə parça-parça. Bəli, nə ananın ürəyi, nə o gənc evli də olsa evlənmək istəyən oğlan, rayon yerində, cəmat işini çıxacaq. Bəlkə xoşbəxt oldu bununla. Allah eləsin, amma yalan da var. Mən bir şey deyəcəm. Mən bir dəqiqə, Elgiz. Ailə həyatına yalanla başlayan şəxs. Gələn də, bacın üçün özü də deyir də, düzdür. İndi sən deyil, üçüncü. Sən başqa bir insana hər deyirsən və toya bir gün, sən bunu heç olmazı 20 gün bundan qabaq. Yenə də eləməli düzgün deyil, ayıbdır. Ayağı bir başmağa diriyəydin. Məncə anası, atası bilmək ilə deyil. Gör insan nə qədər səhlənkar olub ki? Zülfiyyə xan, mikrofonsuz danışırsınız. Mən bilirsiniz, çox üzr istəyirəm, var sizdə mikrofonsuz? Hə, Maya xan, mikrofonsuzdan. Gəlin biz belə eləyək, xanş eləyək, vaxtımız davam edək. Əlbəttə ki, yəni ki, boşdur. 6-cü bayram günümüzdür, gəlin davam edək. Geçsin öz işini, özü bilsin, hər kəs özünə cavab deyikdir. Və dostlar, bugün bir qrup insan bizə müraciət edir, bunlar ulduz olmaq istəyirlər. Hesab elədik ki, bugün onlara da biz baxaq, görək bunların içindən ulduz ola biləcək. Biz də deyirik ki, münəccim niyə gəlib, əhəl, bəcə gəlib. Ona görə də çox deyək, adam seçmişik indi. Etan, hacan. Nə ulduz olmaq istəyirlər? Göydəki ulduz, vay Cavad bəy, göydəki ulduzdan olmaq istəyirlər. Kim? Məcazi mənim. Kimin sevgilisi? Qızın sevgilisi danışmaq istəyir. Danışmaq istəyir. Nə deyir? Necə? Mən bizim çox yaxın, Rusiyaya gedirik deyir. Bizə heç kim aparmaq, mesaj vermək istəyir də ailəsinə. Biz gedirik, Rusiyaya gedirik. Biletimiz də əlimizdədir. Mən də ona görə dedim ki, ailəsinə xəbər versin. Allah xeyrim. Xayiş edirəm oğlum, bizim əlimizdən yox. O qızı böyüdən ata var, ana var, ailə var. Xayiş edirəm, o böyüdən ailəyə cavab verir. Hə, müqənnidir. Hə, o qızdan danışmıyor. Bir qrup insan gəlib, bunlar ulduz olmaq istəyir. Yeni ulduz olmaq istəyirlər. Oxumaqdan, müğənnilik. Hə, siz nə başa düşdünüz? Ulduz olmaq, hər... Ulduz olmaq, nə sahədə ulduz olmaq? Hansı sahədə? O düz deyirsiniz, hər sahədə düzdür. Elgiz, icazə versin, mən bir kəlmə deyim. Mən müraciət elədim qıza, oğlana ki, xəbər versin. Sağ olsunlar ki, xəbər verdilər. Yenə də sağ olsun deyirəm. Ona layiq olmasalar da, mən bir dənə də xahiş eləyəcəm. Hara gedirsiniz, Allah yolunuzu açıq eləsin. O qızı böyüdüb, başa çatdıran ailəyə xəbər verin. Xeyr duasını alın. Verdilər də bizim xeyr duasını verməyəcəklər, verəcəklər öz işlərdir. Amma bizə verməyin. Ora xəbər, bizə verdiyiniz üçün də sağ olun. İndi görək də nətər olacaq. Yolunuz açıq olsun. Amma yaxşı hal deyil də. Əlbəttə yaxşı hal deyil. Demək, bir qrup gənc gəlir. Gəlin, zəhmət olmasa düzülün buradan, baxaq elə sizə birinci bir ulduz olan. Burada bir çox kriteriyalar var. Tək elə səs deyil. Gəl. Bunlar hamısı kişi xeylaqlardır. Qadın yox idi. Qadın yoxdur, hamısı kişi xeylaqlardır, hə. Bir hissəsidir. Sən Şamo, sən iştirak eləmişsən də. Hə, sən əyləş, sən iştirak elədir, sən... Bunun ağır həyat hekayəsi var, inanırsan, yaman çəkimdir bu. Bu, bu oğlanıdır. Ev yox, yaxşı qal səndə, baxaq. Qal, otur öyle, otur. Bir də gəl. Bir də gəl, bir dənə bir gecişmə eləyərik. Hardan gəlmişsiniz? Hə, hardan gəlmişsiniz? Astara. Astaradan gəlmişsiniz. Neçə yaşınız var? 36. 36 yaşı, ailəlisiniz? Bəli. Sizi tanıyaq, siz? Təbriz, Fərzəliyəm. Hə? Şuşalıyam. Hə,
Ha, Şuşadansınız. Muğam okuyacaksınız yəqin ki. Xeyr, mahnı oxuyacağam. Ha, mahnı oxuyacaksınız. Neçə yaşınız var? 36. Ailəlisiniz? Bəli. Neçə uşağınız var? 2 evladım. Nə sənəd sahibisiniz? Əslində işləyirəm, belə istehsalatda da işləyirəm. Ha. İndi hazırda işsizəm. Ha, hesab edirsiniz ki, ulduz olandan sonra inşallah yaxşı pullar qazanarsınız. Niyə i̇nşallah, də yox? Niyə də yox? Buyurun. Salam, hoş gördük hər birinizi. Sənətkarları salamlayıram, müsbiblər heyrətini salamlayıram. Hümbətov Müşfiq, bəli. Lerik rayonundanam. Prosto burada Bakıda yaşayıram. Çox güzel, evlisiniz? Evliyim. Neçə uşağınız var? 3 uşaq. Necə saxlayırsınız balalarınızı? Belə də saxlayırıq, Allahım şükür. Neylə saxlayır? 23. Neçə yaşın neçədir? 34. 34 yaşı var. Yox, 34. 3 uşağı var, maşallah, maşallah. Demedin, ben ne yiyirdim, ne yiyir bu uşaqlar, necə dolanır? Şükür Allah, işləyirik. Hamı uşağını yiyir. Ara, ben bir de açıq duruyorum, bir de məclisə getmişəm, hamı ondan danışır, çok üzülsən vaxtı zaman. Ben bir de açıqlama verirəm, məcburam bir de açıqlama verirəm. Verilişe bir kök kız gəlib, 150 kilodur. Kız gəldi, dayandı burada. Mən dedim ki, siz neçə uşaqsınız? Dedi, biz 3 uşağıq. Dedim ki, sən, kızım, nədir vəziyyət? Bəlkə metabolizman pozulub, bəlkə kökəlməyin səbəbini nədə görürsən? Qız dedi ki, səhərdən axşamacan mən yiyirəm. Elgiz mərim, 4 kilo, 5 kilo tortu yiyirəm. Gündə 2 kilo kalbasa yiyirəm. 2 buxanqa çörək vay, yiyirəm. Vay, vay, vay. Dedi mi? Sonra mən sual verdim ona. Sual, bax, bunu çıxardırsınız, düz deyil, cəmaat, məsələn, əylənirlər. Belə mənə pis, məsələn, reaksiya verən olmayıb o məsələyə görə. Amma, axı, bu belə deyil. Bunu kontekstdən çıxardırsınız, o hissəsini qorusun, cəmat da deyir ki, bu Elgizin başı gedib, bunu da baş çatmır yani. Ha. Dedim ki, mən sual verdim, dedim, ay qızım, atam nə işləyir? Qız da mənə qayıtdı ki, mənim atam rəhmədə gedib, atam ölüb. Dedim, bəs sizə kim baxır, sən bu boyda 2 xanqı gündə elə kalbasanın kilosu neçəydi, 2 kilo kalbasa nə deməkdir? Dedim, bəs sən hardan, şey, dedi ki, bəs mənim anam qazanır, anam da süpürgəçi işləyir. Onun sözündən sonra dedim, bay anan ölsün, ay bala. Yani bu süpürgəçi qadın yazıq, bunu qarnını doydursun ya. Yoxsa ki, başa düşdür, mən o, Azərbaycan dilində də anan ölsün demək, o nə deməkdir? Yani yazıq anan, onu nə deyirlər, ədəbiyyatda pis, yox, bir var ki, birinə deyirsən ki, sən anan ölsün, qal, o heç. Əslaf, bir də var ki, ay, anası ölmüş, zülümkar deyə, zülüm çəkilib, bədii ifadədir bu. Bəli, bəli. Mən dəliyəm, götürüm, xaxa deyim ki, sən anan ölsün efirdə. Ay Elgiz, bizim günahımız nədir, bizi həbsxanaya salmışam burada. Hə, bu gəl onu bir yandan, düz deyirik, kişi düz nəfəs alasın. Kümə xamın qarşısına alıb. Keçin bir yandan. Ay, gəl səhnəmiz buradır, bəlkə burada dayanasınız, deyil, səhnəmiz buradır. Hə, hə, bir işlə geçin. Əşyalarınızı da görürsünüz də, bayram qabağıdır, hamı hədiyə almaq istəyir əzizlərinə. Nəsə alasan, qoyasan, neyinsə içində təqdim eləyəsən. O, açkalon, tuxu, pıs, bir aydan sonra yoxdur. Amma bunlar ömür boyu qalan hədiyələrdir. Aycan Səmavinin əsərləridir. Məsələn, bax belə, görsün, uşaqlar çox sevinərlər. İçin nəsə hədiyə alıb qoyarsınız. Abstrakt janrda rəsimlərdir. Görürsün, studiyamızda. Bu da bir dəstəkdir. Hansısa bir rəssama, rəssamların pulu o qədər qazanmırlar ki onlar, düzdürmü? Onları həvəsləndirmək üçün biz belə bir şey, belə bir məsələni həyata keçirmişik. Rəsimləri görürsünüz. Böyüklərin qiyməti 300. Balacalar neçə idi? 200 dedi, hə, 300 dedi, 200, bunlar da 30 manatdır. Baxın, görün, nə gözəldir. İstəyən olsa, dəstək verən olsa, buyursun. Bax, bankə, xırda pullar itir evdə, görürsən ki, itiridir. Bir dənəmcə, buradan belə şey edirsən, pullar yığırsan, görün, nə gözəldir, nə qəşəkdir. Üstünə göz muncuğu da var, göz dəyməsin. Buyurun, sizi tanıyaq. Hə, siz. Hər vaxtı xeyir olsun, mən də səbəbkarları, sənətkarları salamlayıram. Başda Elgiz müəllim siz olmaqla. Çox təşəkkür edirik. Əhmədov Azər, Bakı şəhəri, Türkan kəndindənəm. Mən əslim türkanlıdır, Bakılıyam. Xanla dəlik. Çox güvənli. Buyurun, sizə eşidək. Hə, siz özü təqdim edin. Mən də Saatlıdan qatılıram. Haradan? Saatlıdan. Saatlı rayonundan. Aha. Neçə yaşınız var? 23 yaşım var. 23 yaşınız İlk var. İlk öncə müəllim sizi salamlayıram. Müsiflər heyəti salamlayıram. Ekran qarşısında əyləşən tamaşaçılarımızı salamlayıram. Və qarşımızda əyləşən tamaşaçılarımızı evlisiniz? Xeyr, subayım. Buyur. 100% ulduz olacaq. Hansı oğlan? Elə bu. Hansı ki? Hamını salamlayar. Bilir də, bu yaxın bilir. Səsdən çox bilirsiniz də. Koyma falan gelirsən belə. Ha, buyurun. O balaca qaldı desəyim bizdə. Salam sizlərə. Siz qardaş deyilsiniz. Oğlanla burnunuz oxşuyur bir-birinə, sən də. Hə.
Buyurun. Deyirlər ilgin. Ya deyirəm pis söz dedim. Qəşəng söz dedim. Mən ona nə dedim? Dedim burnumdan oxşuyursunuz da bir-birinizə qardaş deyirsiniz ki. İnternet başlayacaq axtarmağa. Haycan buyur deyir. Kamran doktor da burdadır vaxtınızdan. Buyur. Bakı şəhərindən qatılıram. Əslən İmişlidənəm. Səbuhi Muradov. Səbuhi Muradov. Evlisiniz? Bəli. Neçə uşağınız var? 3. Allah sağ olsun. Hamısının da uşağı 3'dür. Şamon subay şey evli olub ayrılıb, bilirəm ki uşağı yoxdur. Əsəd buyur. Mən də salamlayıram başda siz olmaqla bütün qonaqlarımızı, tamaşaçılarımızı Tərtər rayon Hacıqəvən kəndindən qoşuluram. Tərtərdən gəlmisiniz bir başa. Yox, hal-hazırda Bakıda yaşayıram. Prosto Tərtərdən anadan olmuşam. Evlisiniz? Xeyr, subay. Çox gözəl. Balaca oğlan. Səni də tanıyaq. Sən deyəsən bacın həkim Maya xanımdır deyəsən. Bəli. Hə, Maya xanım müalicə eləyib onun bacısını. Dostlar, qısa aradan sonra daha baxacaq görə bu ulduz olmaq istəyən insanların qabiliyyəti hara qədərdir? Qısa ara. Əla, əla. Yeni qoşan tamaşaçıları salamlayırıq. Hər vaxtınız xeyir olsun. Hörmətli tamaşaçılar. Nahid hanı Nahid. Nahid. O rayondan gələn uşaq var idi ya. O uşağı gətirin görək nədir, nə məsələdir o uşağı? Uşağı gətirin. Uşağın deyir bir gözü ağdır, bir gözü var. O uşağı deyirəm. Gəlsin görək. Hə, gəl. Gətirin görək gözü nə məsələdir bu? Gəl. Hə, bir dənə diqqət ekranlara. Bu vəziyyətdə biz qəbul eləmişik bu uşağı. Ay Allah. Can uşağı. Üzülüm. Ay Allah. Bölgəndə bir qəşəng oğlan olacaq ki. Olub da, de. Ora bax. Yox, hələ bundan da gözəl. Boy, buxum. Maşallah, uşaq buralar hamısı gedib, mayıca gedib. Hə, demək biz bu uşağı, dostlar, bu vəziyyətdə Maya xanım demək bunu qəbul elədi. Biz qəbul eləmişik bu uşağı. Hop, indiki vəziyyətinə baxın. Demək, çox qısa müddət keçir. Maya xanım, nə qədər vaxt müalicə eləyirik bu uşağı? Sentyabr ayından biz müalicə almışıq bu uşağı. Hə. Deməli, bu, belə xəstəliklər çox müalicəyə... Nədir bu xəstəliyi idi uşağın? Bu vitiliqa xəstəliyidir. Nə? Bu vitiliqa xəstəliyidir. Bu xəstəliyin demək olar ki, bütün bəşəriyyətdə müalicəsi yox ataydı. Bəli, onu bilirəm. Bu müalicəyə... Yəni, tabi olmayan bir xəstəlikdir. Biz bunu müalicəyə aldıq sentyabr ayından. İllərdir gördüyünüz kimi, bax o görüntü ilə sizə ki müraciət elədi, bizə ki gəldiyimizdə gördüyünüz kimi o vəziyyətdə gəldi və biz 2-3 ay ərzində görürsünüz nə qədər gözəl effekt almışıq, hələ müalicəsi davam edir. Maşallah, yəni, maşallah, maşallah. Yəni, müalicəsi keçsə də çox sağ olun. Halal olsun sənə, Maya xanım. Təşəkkür edirəm. Əllərim var olsun. Və bu xəstəlik həqiqətən də, müalicə keçib, mən də həqiqi mənada bunun bir cür effekt alacağını heç özüm də gözləmirdim, onu da deyim. Anası çox ağlayırdı, çox narahat idi və illərdir dedi, biz bu vəziyyətdə uşaq özü də kompleksə girdi. İndi görürsünüz, uşaq özü də çox, yəni indi daha gözəl, daha belə güvənlidir. İnşallah daha gözəl effekti, tam nəticə mən... Gözləyirəm, düzdür, çətin xəstəlikdir. İlk öncə dedim, bunun müalicəsi zamanında, vaxtında uşaqların biz buna ki, ilk başlayanda Allah... Gəlirdilər, Maya xanım, siz bizim verilişimizə olmayanda da Allah sizə can sağlığı versin. Təşəkkür edirəm. Belə xəstələr gəlirdilər. Biz o vaxt bir araşdırma apardıq, dedilər ki, bunun müalicəsi tam olaraq yoxdur. Sonra dedilər ki, Braziliyada belə bir klinika var, orada güya bunun müalicəsi var. Sonra mənim yadımdadır ki, biz yazışmalar elədik, ondan sonra onların poçtunu tapdıq, ora məktublar göndərdik və cavab da aldıq ki, bəs o tam siz dediyiniz kimi deyil də 100%-dir, yəni ki, bu xəstəliyi yox eləmək olmur. Amma mən birinci dəfədir ki, Azərbaycanda, həqiqi deyirəm, Allaha and olsun, bu xəstəlikdən bu şəkildə nəticə olan birinci dəfədə görürəm. Görürsünüz, əvvəlki görüntülər. Maşallah, Allah sizə can sağlığı versin. Çox sağ olun. Ömrünüz uzun olsun. Onu da...
Balaca şahıda görüşağın üzü gözünə gündeydi. Maşallah, indi üzü tərtəmiz təmizlənib, bir damcı burada qalıb. İndi izlər biraz var, onların da üstündə çalışır. Mən sizin buradakı gedir o xəstə, bundan əvvəl də olub da bəzi xəstələr. Bəzən mənə sual verirlər cəmiyyətdə insanlar ki, sən Allah, o həqiqətdir. Aynı şey ola. Baxın, baxın, bu qədər xalqın qarşısında yanlış danışmaq olarmı? Mən onu deyirəm, yox, mən o adamlara demək istəyirəm ki, siz möcüzəsiniz, sizin əlləriniz qızıldır. Nəticəyə baxıram, doğrudan həqiqətən əziz tamaşaçılar. İnsan, bax, canlı bizim gözümüzün qarşısındadır da uşaq. Nə qədər bu qədər fərq var? O keçər uşaqlar gəlirdi, bütün başı tökülmüşək, onu da biz yalanla tüşkü, parikoyu çıxardırıq. Siz başda olmalı bütün kollektivizi. Can sağlıq, yeniyiz də. Gələn, daha olurlar. Allah eşq olsun bizim həkimlərə. Çox sağ olsun. Allah olsun, Maya. Babası görək nə? Üzür istəyirəm, bir kəlmə onu demək istərdim ki, bu xəstəliyin başlanğıcı ala xəstəliyi deyilir. Uşaqların üzündə yüngül ala xəstəlik kimi ağaq bozarmış bir vəziyyətdə olur. Belə zamanında bu qədər ağırlaşmadan uşaqlarda kompleksə düşür uşaq. Bu uşaq gələndə inanın o qədər özü narahat vəziyyətdə gəlmişdir. İndi maşallah biz hətta bunu bu efirə bugün, deyə bax, atası da deyər, həqiqətən belə, yəni gəlmək istəmirdi, kompleksi var uşağın. Biz onu, yəni mən özüm dedim ki, qoy gəlsin ki, başqa valideynlər də diqqətli olsun zamanında, vaxtında uşaqlarını, yəni bu problemi kəskinləşdirmədən müalicəsinə aparsın. Maşallah, atası danışsın. Neçə uşağınız var? Babası deyə atası. Babası. Əvvəl hamını salamlayıram burada. Başında Maya hakim olmaqla. Həqiqətən də çox bizi inandırır ki, biz inanmırıq ki, bu cür düzələcək. Çox, həqiqətən, gedir, müalicə gedir. Baxmır, yəni çox, həqiqətən, çox pis vəziyyət. Adam özü stres keçir, uşaqdır da bu. İndi çox şükür ki, yaxşıdır, çox sağ olsun. Öz minnətlərimi bilirəm, ailəmizin adından. Siz də başda olmalı, çox sağ olun ki, bilə həkimləri tanıttırırsınız. Allah köməkiniz olsun, var olun siz. Buyurun, siz gəlin. Elza Seyidcanın bakısı. Buyurun, gedə bilərsiniz. Çox sağ olun, Mayıxam, gözləyin. Siz əyləşin orada. Gəlin, hər vaxtınız gəlin. Az bu Elza Seyidcanın bakısı deyil mi bu? Gəl bura. Elza yoxşuyur, deyincə Elza yoxşuyurdu. Nə oldu sənin üzvə birdən-birə? Sən gəldin bizim verilişə, əyləş. İndi nə oldu sənə, ay şərqiyə? Buyur, can. Mikrofondan danış. Salamlayıram, Elgiz müəllim. Sizi başda olmaqla bütün kollektivi. Sənin üzvün belə deyildi verilişə gələn, nə oldu sənə? Yox, belə idi, amma ki, indi laf tədil çoxalıb. Nədir bu xəstəliyin adın? Demoteks xəstəliyidir, amma ki... Nə xəstəliyidir bu? Gül xəstəliyi də bura belə qoşulur, belə qıza bu müalicəyə çox geç tabi olan bir xəstəlikdir. Biz bu xəstəlik burada əsas ilk öncə mədə bağırsaqla qaraciyərlə əlaqəli, yəni ola bilir. Ancaq ola bilər ki, qaraciyərində heç bir şey olmasın, rahat olsun. Patologiyada yüngül dəyişikliklə özünü bürüzə verə bilər. Biz belə xəstələri yoxlayıb, baxıb, müayinə edib, orada səbəbi aşkarladıqdan sonra müalicəyə alıb, nəticəni əlbəttə qəbul edirik. Bu, stres faktorundan da əlaqəli ola bilir. Stres yaşayır. Bəli, ondan da əlaqəli ola bilən bir xəstəliyin səbəbidir. Narahat olma, amma belə deyildi üzün. Sənin üzün belə deyildi. Çox yaxşı olacaq, çox gözəl də nəticəli edək. Maya xanım başda olmaqla bizim həkimlərimiz əslində müraciət edənlərə Şaxta baba möcüzəsini göstərirlər. Bu çox önəmlidir. Sizə işlər, sizə işlər. Salam, Elgiz müəllim. Sizi görməyimə çox şadam. Mən də sizi görmək. Elə həmişə arzulurdum ki, sizi görüm. Çox sağ olun. Çox şadam, çox belə kədərləndim sizi görməyimizə. Niyə? Niyə kədərləndin? Elə istəyirdim ki, sizi görüm. Yəni, demək istəyirdim ki, görəyim. Yox, yox. Burada əyləşən, İranlı bir dəfə zəng gəlir. Burada əyləşən ekspertlərimizi salamlayıram. Mən bütün günü sənə söyləm. Baxıram, hər gün baxıram. Mən ben sənə deyinəmişəm, İranlı zəng gəlir bir dəfə təbrizdə. Nə olub sən? Çox sağ ol, mən də sən çox istəyirəm. Mən ekspertlərimizi, həkimlərimizin hamısını salamlayıram, hamısına can sağlığı arzulayıram, başda siz olmağına. Çox sağ ol, nə olub sənə? Mən mədəmdə problem var, Elgiz müəllim, çox həkimlərdə olmuşam. Yəni, mənim dərdimin deyən yoxdur. Çox yer gəzmişəm. Qəbul edirik səni. Ödümdür, mədəmdir, bir də elə üzr istəyirəm, bağırsaqlar. Maya xanım müalicə eləyəcək, nə lazımsa eləyəcək, narahat olmayın, hər ikinizi qəbul edirik. Bütün demək bu yaradan, ondan sonra keçərlikdən, ondan sonra öd ağlarla, qaraciyər ağlarla, təbii yollarla, bilirsiniz də, Maya xanım təbii yollarla insanları müalicə eləyir.
kimyasal maddeler artık en sondaki daha artık bakırıq görürük ki daha mümkünat değil. Ancak dermanlar tətbiq etmək lazımdır onda. Ama esas bizim işimiz təbii vasitələrlə müalicələrdir. Bəli, biz o gördüyünüz uşağın da müalicəsini sırf təbii müalicələrlə həyata keçir. Nəinki onun? Bütün müalicələrimizi təbii usullar, təbii müalicələrin orqanizmə heç bir zərər ziyanı yoxdur. Təbii qidaların yəni ki, yeyilməsi də önəmlidir. Mən hərdən deyirəm, kimyəvi dərmanlardansa təbii qidaları, təbii meyvələri bol-bol qida vasitəsi kimi qəbul etmək daha önəmlidir. Çox gözəl. Doktor nömrəsini yazın. 055 824 84 24 055 824 84 24 Meda Aura Klinikası Maya xanım Rüstəmova tibb üzrə fəlsəfə doktoru. Buyurun. Qəbul edirik. Qəşəng-qəşəng gələcəksiniz. Sağ və sağlam. Çox təşəkkür edirəm. İlkin bəy bizim verilişimizdə İlkin Əhməd də iştirak edir. Xəstəsi də yanındadır Cavad. Gəlin zəhmət olmasın İlkin bəy. Əyləşin, qoyun, cəmaatçı daha belə nətər deyərlər. Yaxından görsün, gözəl, həm boy, buxun. Sənin verişində görənim, o da bunu görməyib mən. Niyə? Nə biləm, gedim xarici gəlirəm, gedim oraya gəlirəm. Hələ necə ağrıcaq? İndi artıq gəlib də. İnşallah sizə gələrsiniz, Allah sizin kömək olsun. Və necə özünüzü hiss edirsiniz? Nə demək istəyərdiniz həkim? Sərgili qardaş, deməli bir ildən yuxarıdır. Deməli, mən insulin vururdum, insulin. Hətta keçmişdim. İnsulinim. Sizin verilişin sayəsində mənim əziz doktorum, qardaşım, ürəyim məni götürdü boynuna. Boynuna, yəni öhdəsinə. Getdim klinikasına, Kəpəz klinika xəstəxanasına. Müəyyənə elədi. Bir ayın içində müalicələrini elədim, həblərin, dərmanlarını atdım. Amma bir şərtim oldu ondan. Əgər yadındasa, dedim, doktor, mən pəriz eləməyəcəyəm. Elə bilmirəm pəriz. O pəriz eləməməklə insulini də atdım. İndi özümü qəşən hiss edirəm. Və təşəkkür edirəm. Süper, süper. Çox gözəl. Artıq bir neçənci tanınmışlar, Rəhman müəllim. Buradan salam. Çox adamlar, çox adamlar insulindən canlıqda. Bu insulin... Bilirsiniz, buna alışqan olmaq bu biraz çətin məsələdir. Ay doktor, niyə insulinə dilə alışqanlıq pisdir? İyini oturmaq bir şeydir. Bu insulin məsələsi, bunu bir mənalı biz istəyə bilmərik. Hər bir müalicənin öz yeri var. Sadəcə belə bir məsələ var ki, bəzən bəzi həkimlər diqqətsiz davranırlar. Açığı biz bunu etiraf eləməliyik. Yəni, müəyyən yeni müasir çıxan preparatlar ki var, şəkər salıcı preparatlar, onlar müəyyən qədər regenerativ preparatlardır. Mədəaltı vəzidə ki, insulin dirəncini aşmağa, mədəaltı vəzidə insulin ifrazını yaxşılaşdırmağa kömək edirlər. Bəzən obyektiv, subyektiv səbəblərdən bunlardan istifadə etmədən birbaşa insulinə müraciət edirlər və bu yanlış bir şeydir. Öz insulin ifrazını dəyərləndirmədən buna keçmək olmaz. Olmaz. Bəli. Çox həkimlərdir insulin, çatana ilə insulin yazırlar. Və problem də ondadır ki, şəkərin düşməmə səbəbini araşdırmadan insulinə keçmək və həmin səbəbi görmədən insulinə müalicə etmək yenə də sonucda yaxşı şəkərlərə gətirmir. İnsulin vura-vura 300-400 mg desetidən yüksək olur şəkərləri xəstələrin. Gün ərzində deyək ki, ortalama bir 30 pasiyent qəbul edirsə, biz bunun 10 nəfəri insulinlə müalicəsi ilə gəlir bizə və müayinə zamanı aydın olur ki, bunun 6-7 nəfəri ən azından rahatlıqla insulindən ayrıla bilər və daha yaxşı şəkərlərlə, daha 100-120 mg desitli şəkərlərə gətirmək olar və insulin istifadəsi zamanı bunlarda 300-dən neçə aşağı düşmürdü şəkər. Bunları biz müalicə edirik, təbii ki, diyet də kömək edir və biz buradan ona gətirmirik ki, bax, diyet tutmayın. Sadəcə bizim qardaşımızda məsələ belə idi ki, o iş fəaliyyəti ilə, müğənilik fəaliyyəti ilə bağlı, yəni məclislərlə bağlı diyet alınmırdı onda və mən bunu qəbul elədim bu cürdə və bunu dəyişməyə çalışmadım və çalışdım ki, dəstək preparatlarla, gün rejiminə uyğunlaşdırmaqla preparatları yaxşı nəticə əldə edeyim və elədim də, şükür Allaha, o da insulini daha istifadə etmir. Gəlin, siz bir xanım gəlin, görək, gəlin. Tez-tez gəlin. Gəlməyinizdən şəkərə xoşadıram. Düz demiş, hə? Adınız nə idi? Hə? Dənim, xanımın adı nə idi? Sizdə zob da var. Necə bildim ya? Həkim olmuyum mən, əməli başta həkim olmuşam. O zob, şəkər, ikisi bir adı necə oldu ki, belə oldu? Neçə ildə diabetiniz var?
bir 10 il var. 10 il var. Hal-hazırda şəkər salıcı dərmanlardan istifadə edirsiniz. Biraz əsəbləşəndə qıcıqma verir, boğulma verir. Bir də həm bax belə gözlərim çox şişir. Gözlərim elə bir su içində olur. Şəkərə aid bütün analizləri eləyək. Yəni 3 aylıq şəkər analizi deyək, mədəaltı vəzin insülin buraxma, istehsal eləmə fəaliyyəti, aktivliyini öyrənək. Şəkər xəstələrində tez-tez qan xolesterinləri yüksək olur. Bir onlara baxaq. Başlayalım muayenelerimize. Siz sağ olun. Reyhan Hanım buyurun. Çok sağ olsun, çok sağ olun. Üçün doktor sağ olun. Çok yaxşıyam. İndi qabaqçılardan laf yaxşıyam. Minnətdaram. Elgiz müəllimin kollektivinə minnətdaram. Yaxşı ki, sizi kimi həkimlər çıxıb, biz müraciət edirik. Bugünkü günü yaxşıyıq. Bir şikayətim yoxdur. Şükür, şükür. Həmişə yaxşı olasınız. Həmişə sağlam olun. Ailənizin başında olun inşallah. Allah həkimimizə də can sağlığı versin. Can sağlığı versin. Allah sizə sağ olun. Və buradan bildiririk. Sağ olun. Çox sağ olun. Şəkərdən və zobdan əziyyət çəkən insanlar. Biz bax bu dəyərli həkimimizə məsləhət görürük. Özünüz görürsünüz maşallah, maşallah. Potensialı çox yüksəkdir. Gözəl həkimdir. Allah bütün xəstələrimizə şəfa versin. Doktorumuzun nömrəsini yazın. 077-347-27-27 077-347-27-27 İlkin Əhmədli Kəpəz Klinikası. Var olun, doktor. Allah sizə can sağlığı verir. Sağ olun, əzizim. Çox sağ olun, çox təşəkkür edirəm. Sağ olun, var olasın. Ulduz olmaq istəyənlər, bizə müraciət edən vətəndaşlar, ulduz olmaq istəyirlər bunlar. Gəl, başlayaq sizdən. Balaca kişi. Buyurun. Adınız? Neçə yaşın var? 13. Sumqayıtdan gəlmişəm. Oxuyum. Piyanələri rəftədir, hər biri bir tərəfdədir, görməmişəm bir həftədir, yar bizə qonaq gələcək balam, bilmirəm nə vaq gələcək balam, bəlkə də sabah gələcək, yar bizə bir dənə zilinə baxa, zilinə baxa. Valla, neçə yaşım var? 13. 13, həm birini qalıb oxumağa. Birindən sonra bir qoy qırağa, bir dənə müəllim tüskünə bakal müəllimi ki, səsivi məşqlərlə saxlasın, qoymasın, batmağa gedməsin. Zil qışqırma oxumağa vaxt gedir. Mən hə deyirəm, Cavad müəllimlə buluşsun. Vallahi billahi, yəni özü istəsə belə insan heykəltaraş müğənnə ola bilməz. O Allah talan verikisidir. Mən bu uşaqda gələcəyini görürəm. Səsini görürəm. Ritmasını gördüm. Hələ burada ritma şot yoxdur. Amma özü öz ritmasını tutan insan, uşaq, deməli bunun gələcəyi var. Mənim balam, qorxmaz, mənim qardaşım düzgün dedi. Bir ildə bir balaz oxu, sonra səs dəyişikliyi var, onu gözlə. Sənin gələcəyin var. Mən bunu Cavad Rəcəbov kimi deyirəm və altında çizirəm. Bir də neçə yaşında? 16 yaşında? Yox, 18. 18 yaşında. 17-18 yaşında artıq səs üzərlərinə açılırdı. İndi bir şey deyəyim. Məsələn, bəzi valideynlər pula xatır, uşaq maşallah cəhcəh vurur.
toya davet edirlər, pul gelir, aparır sona kadar. Eləməsinlər valideynlərə de ki, Cavad əmi dedi ki, nə bada ona getsinlər. Maşallah sənin gələcəyin var. Mən burada söz verirəm, mənim sözümdə çin olacaq. Bu şərtlə ki, Allah Taala sənin səs dəyişikliyi ki var dövrü, onu sənə qaytarır. Çox gözəl. Siz gəlin. Yox, siz yox, öbürsü. Lənkərandan gələn oğlan. Aha, siz gəlin. Tez gəlin. Kübra xanım, sizin də sahənizdir. Zülfiyyə xanım, siz də mədəniyyət və insan universitetində. Yox, mən indi konservatoriyada xanəndələrə dərs deyirəm. Ay, nə gözəl. Bəli, konservatoriyada, milli konservatoriyada xanəndələrə dərs deyirəm. Bir qabağa mən cəzdəcəyəm. Qaldır yuxarı. Qaldır yuxarı, qaldır bizi onu. Orada yox, deyək. Götür mikrofonu əlvə də. Sən deyən. Zəhmət olmasa, zəhmət olsa əlinizə götürün. Mikrofonu götürün. Sən gözlə. Buyurun. Baxdın maral kimi, dilmədin lal kimi, nə tez uçub getdin, körpə qartal kimi, ay gözəl. Nə tez uçub getdin, körpə qartal kimi, ay gözəl. Süzmə gəl qəmgin, baxışla məni, küsmüsən ayar, bağışla məni. Sevənlər arasında söz olayar, günahkar ya dil ya da göz olayar. Sevir səni ürək, insafa gəl görək, ay gözəyəm. Sevir səni ürək, insafa gəl görək, ay gözəl. Bu kişiyə fikrimizi bildirək. Bu kişiyə fikrimizi bildirək. Ay dağlar oğlu. İndi deyərsiniz ki, Cavad Rəcəbov cənublıdır, lirikliyini tərifləyir, əslə yox. Maşallah, talantın var. Biz demirik, elədir, elə. Bəli. Yo, yo. And olsun Allahın birini, Elgiz. Oğlum ritması olsa, səsi olmasa, talantı olmasa, mən onu qəbul eləmərəm. Sağ ol, halal olsa o dağlı... Hər dəm gələndə bu kartofdan zaten də deliklər şeyəm. Məsələn deyirəm, məsələ. Buyurun, buyurun. Bir tövsiyə eləmək istəyərdim. Danışıq aparatı üzərində biraz çalış. Oxuyursan, çox qəşəng səsin var. Mən bayaq Elgiz müəllimə dedim. Biraz danışıq aparatını fəallaşdırmaq lazımdır. Yəni sözlərin düzgün tələffüzü. Amma səsi, avazı gözəldir, yox? Gözəldir. Kübra xanım, necədir, bəyəndiniz? Bəyəndim, hər ikisini bəyəndim. Balaca oğlanı da bəyəndim. Ürəyimə yayıldı onun səsi. Sağ olun Kübra xanım. Valla, hə, oğlumun da səsi. Allah yolunu açıq eləsin. Kübra xanım, bu axı lirikin bulaqlarının suyu içir, suyunu içir. Belə olmalıdır. Bəs elədir, bəs Qarabağın suyunu içənlər. Az Qarabağdır. Maşallah, gözəl. Lirikin dağlarının suyu gözəl, Şamaxı gözəl. Maşallah, bizim hər yerdə gözəl bulaqlarımız var. Amma lirikli deyilmiş. Akşı lirikli deyilmiş. Səmini də qayıtsın, desin ki, mən şəhərdə... Vay, vay, amma lirikli deyilmiş, səhv salıblar. Ara, bu imişidəndir. Ya, ya. Mən ona gəlirəm. Qardaş imişlidəndir, amma binədə böyüdüyünə görə lirikilərlə bir böyüyüb ona görə. Deməli, sən bu eyni tərifləyirlər, deyirlər, lirikləri səsin çıxardın, deyirəm, yox, tərifləyin dərdə. Çox gözəl. Səsini çıxardın. Tamam, bəllim, buyurun. Ay, gələ balasın. Ay, bəllim, o bizlərə bax qalmadı. Qalmadı, buyurun, əla. Sizin adınızı yazdıq. Əla. İndi digər işləşlər də səsi deyişləcək. Bu arada, çox üzr istəyirəm. Bizim çox dəyərli Emin bəy. Emin Haqverdiyev artıq ölkəmizdədir, görürsünüz, studiyamızdadır. Keçən şənbə günü Emin bəyə həm bizim qonağımız idi, Almaz Ələsgərli, həm də xüsusi o Emin bəyə öz təşəkkürünü bildirmək istəyirdi. İndi eşidək. Almaz xanımız kişidə eşidək. Emin doktor, sizi salamlayıram. Sizi bərk-bərk öpürəm. Kim nə deyir desin. Gəncə verirsən. Mənim... bacımın qızının 7 il evladı olmadı.
Ve ben ona dedim ki gel Emin doktora müracaat edeyim. Dedi ben artık yorulmuşam bu hekimlerden. Dedim yok gel risk edeyim. Emin doktorun yanına gideyim. Çünkü Emin doktorun o kadar işleri var ki. Yani göz kapağında. Kız gider. Yaxşı da karşılayarlar onu. 10 gün muhalice alar. Borcumuz da o bizim. Valla 10 gün muhalice alar. Ve Emin doktor diyer ki indi eğer böyle yolla olsa olacağı olmasa başka cür yani. Başka var tipi de her başka. Var. Ve Emin doktor Elvis'in o nece diyerler. Yüngüllüğüyle, Elviz'in şefasından, o... Şefasından, peşekarlığı. Bu saat o hanım iki aylık hamile. Maşallah, maşallah, maşallah. Ve Emin Bey, zahmet olsun, gelin eyleşin. Emin Bey İtalya'daydı ve canlı biz ikili pencere eledik. İtalya'dan demek verilişe koşuldu. İndi ben size deyim, artık neçenci teşekkürdür ki biz eşidirik insanlar gelirler bizim studiyamıza 7 yıl, 8 yıl, 14 yıl, 16 yıl evlat yüzüne hasret kalan insanlar artık evlat sahibi olurlar. Bu ne kadar güzeldir. Bu inanırsız bir bayram olur. Her şembe burada bayram olur bizim hekimlerimizin o peşekarlığı sayesinde. Ve yine de inşallah bir hanım 7 yıl uşağı yüzüne hasret kalan bir hanım kucağımda uşağı yakın gelecek bizim verilişimize. Bu ne kadar hoştu. Buna göre size teşekkürümüzü bildireyim. Ben teşekkür ederim. Size Allah size can sağlığı versin. Çok sağ olun. Var olun. Ve Emin Bey hakikaten de yüksek seviyede peşekar komandasıyla 30 nəfər heyetle bu sonsuzluğla bağlı mücadele edir. Neticelerimiz mükemmeldir. İtalya niye gitmiştiniz doktor? Demeli Egiz Məlim ile geri gelmişken onu da izah edeyim. İlk defa verilişte deyirəm. Ne sosyal medyada hiçbir yerde paylaşmadık biz bunu. Artık ülkemizin sərhədlərinin kenarında da işlerimizi sunmak için gitmiştik. Roma'nın büyük bir xəstəxanası var, doğum xəstəxanası var. Fate Bene Fratelli adında. O xəstəxanada hətta belə bir zarafat var ki, hər 5 Romalıdan 3-ü orada doğulubdu kimisindən. Yəni, böyük xəstəxana olduğunu bildirmək üçün. Biz onlardan bir memorandum imzaladıq. İşbirliyi aktı imzaladıq. Bu işbirliyin əlaqəli də gedişatı zaman gəldikcə izah edəcəm. Əlbəttə ki, sonsuzluq məsələləri bu işin başında gəlir. Orada bizim yumurta cavanlaşdırma ilə əlaqəli. Hal-hazırda ən çox statistikaya malik bizim qrupdur. Yəni əlimizdə çox artıq miqdarda bu işi görmüş və fayda görmüş xəstə qrupu var. Onu sunduq, onu paylaşdıq və çox rəğbət gördü. Çox sevildi bu məsələ. Ona görə də ayrıca bir xoşbəxt olduq. Və bunu gördük ki, ən azından beynəlxalq arenada sayılırıq. Müəyyən miqdarda sözümüz dinlənir. Və ciddiyə alınırıq. Bunlar çox önəmli şeylərdir. Dönənə qədər çünki belə şeylər yox idi. Həmişə biz xaricilərdən gələk. Bəli, indi. Bəli. Uğurlar, eşq olsun. Sağ olun. Elgis, tanımadığım bir xanım əfəndi mənə yazıb, tapıb telefonumu. Gədəbəyin bir kəndindəndir. Elə bayaq Emin Bey ilə danışdım və telefonunu verdi. Buradan da söyləyirəm, bax qızım, buyura bilərsən, telefonunu verdik, əlaqə saxla, gəl. 44 yaşım var dedi, evlat istəyirəm və mən burada müraciət edirəm. Mənə yazıb, tanımıram kimdir və bu qapı sənin üzvə açıqdır. Bəlkəm, çox təşəkkür edirik. Mən də bir söz deyim mümkünsə. Bir nəfər mənə müraciət eləmiş ki, Emin doktorun yanına getmək istəyirəm. Uzun müddətdə ana ola bilməmişəm. Amma qorxuram, dedim, nədən qorxsa. Deyir, valla, Emin bəyin o pasiyentləri gəlir, hamısı əkiz doğur deyir. Mən də deyir, hələ hazır deyiləm. Bir inşallah hazır deyiləm. Niyə, Allah versin, doğda əkiz. İkisini mən saxlayam, dedim, gəl, narahat olma. Ondan sonra planlaşdırılır. Xəstənin boyuna baxırıq. Özün hörmətli tamaşaçılar. Çəkisinə baxırıq, ondan sonra qərar. Çəkisinə baxırıq, boyuna baxırıq, elə qərar veririk. Bu arada çox elə müraciətləri olur Kübra xanım. İndi o xəstə şanslıdır ki, sizi tapıbdır, sizin vasitənizlə gəl. Amma mən buradan üzümü tutub bütün bölgələrdən olan insanlara demək istəyirəm. Mənim mərkəzimin qapısı. Bu bayram olar, seyran olar, fərqi yoxdur. Allah razı olsun.
pulsuz, parasız muayene için bütün bölgeden gelen hastalara açıqdır. Yani bunu çok dile getirmirik biz, ama o kapıdan geldim, beni kabul etmediler, geri gönderdiler deyen hele heç bir adam olmuyordu. Şey bundan sonra da olmayacak. Ben orada olduğum müddetçe. Yani süsen bölgelerimizden, bakın, niye böyle bir adım atırıq? Bizim işlerimiz tamam, müəyyən bir məsrəfli işlerdir. O məsrəfli işleri biz xəstəyle danışırıq, yani gedişatı deyil. En azından bir yol xəritəsi təqdim edirik xəstələrə. Çünkü bəzən çok sadə görülməmiş problemler olur. Çok sadə bir derman müalicəsindən onların işi həll olur. Yani sırf çətin yoldan mı keçəcəyik diye düşünüb, o şekilde bize bakmasınlar. Ve her zaman, yine de deyirəm, müayenemiz xüsusən bölgelerden gelen xəstələr için, nəinki bölgelerden gelen, orada mən kızlarıma tapşırmışam ve onlara o inisiyativanı vermişim. Adam gelibdi, bir, bu veya diğer şekilde imkanı yoktu, ama en azından muayene olmak istedim. Bu onun en tabii hakkıdır. Yani o birisine elimiz çatmasa da, gücümüz çatmasa da, her insanın müalicəsini boynumuza götürmeye gücümüz çatmasa da, en azından muayenini eləyebiliriz. Yani elimize bulaşmaz. Bir ultrasonunu eləyirik, bir muayenesini eləyirik ve size bu işlemler lazımdır. Ya da size hiçbir şey lazım değil. Gidin 3 ay gözünü deyin. Yani. Yəqin ki o kadın bugün indi baxır bu verişe. Ana olmak istəyir. Çok güzel. Mən o burada görür. Sizin neçə yaşında kadınları ana elədiyinizi görür. Ona göre mənə yazıb. Hardan tapıb? Tapıb da məni. Sadece bir dənə ricam var. Sevinir. Bir dənə ricam var. Gelmeden bizim telefon nömrəmizdən alaqa yazın. Hanımlar, zəhmət olmasa telefon nömrəni yazın. Növbə mütlər. Olur. 050. Bir-birinin haqqına girməsinlər. 797 17 07. 050 797 17 07. Çünkü bir tane Panadiya klinikası çok büyük klinikadır. Güzel imkanlarımız var orada. Azerbaycan'da hiç kim sonsuz kalmayacak inşallah, inşallah bu grubun sayesinde. Her evden uşaq sesi gelsin. Bir tane paylaşımız oldu ki, yine de vurgulayayım. Gelmeden evvel bizim o dediğiniz nömrədən əlaqə saxlasınlar ki, orada izdiham yaranmasın. Hə. O izdiham çünkü bir-birərdin haqqına girmiş olur xəstə. Biz yani bir neçə yerə bölünə bilmirik. Yani müayinələri bizim qadın həkimlərimiz eləyirlər. Bəzən çünkü çəkinir insanlar. Biz onlara da hörmətlə yanaşırıq. Ama yine de her xəstənin nəticəsini, kağızını mən özüm görürüm. Yani bir kontroldan keçməlidir. Yani səhərdən saat 3-ə qədər, verişin vaxtına qədər biz bir çox xəstə baxdıq, müayinə elədik və sıxışdırmağa çalışdıq ki, gəlib verişə geçecek. Yəni, məsələn, əvvəlcədən zəng edilmiş olsa, bizim qapımız hamı açıqdır deyirik. Ama o, onlara verəcəyimiz xidmətin keyfiyyətini aşağı düşürməməsi üçün zəng eləsinlər. Mütləq zəng eləsəniz, daha yaxşı olar. Kəlmət çox danışmıram, özünüz bilirsiniz. Mən çox həkimlər reklam olunur da, özünüz bilirsiniz də. Nələr eşidirik, yazırlar. Amma təşəkkür eləyirəm sizə və sizin komandanıza ki, bizim bu verilişdə oturan həkimlər hamısı mükəmməldir. Hamısı peşəkardır, işini sevəndir. Bax, Maya xanım da, Emin müəllim də, uşaq həkimimiz var, Kamran doktor, Nailə xanımın özü, Esmir xanım, bütün həkimlər hamısı işini sevəndir. Siz deyin. Təşəkkürlər. Mənim qızım indi yəqin uşaqdan indi. Türkiyədən gəlir. Nə gözəl. Və bu verilişə gəldi, bu həkimləri gördü və Elgiz bəyə nə dedi? İlgiz Bey dedi, həkimlerin mücəffərdir. Çünkü keçdi oradan, burada bizim həkimlere müraciət edir. Özü Türkiye'de xəstəxanada işləyir. Bəli, bəli, burada... Qadın özü orada xəstəxanada işləyir. Burada mədə küçültmə elədi, kök hücür elədi və inan Allah'a haqqınla elədi, ama verilişə də gəldi və bütün həkimleri görəndən sonra dedi ki, İlgiz Bey, sənin həkimlerin bir mücəffərdir. Ya elə həkimlərdən biri də bizim çox dəyərli Kamran doktordur. Kamran doktor maşallah. Daha ümumiyyətlə mən sizə deyim, bu 35 il, 40 il tibbdə olmaq və çox yüksək səviyyədə peşəkarcasına xidmət göstərmək fəaliyyəti dövründə bir dənə də olsun hansısa bir yanlış əməliyyata yol verməmək, bu çox böyük göstəricidir. Hətta mən bildiyim qədər Avropada görürsünüz bəzi həkimlər, mən baxdım, bir uşaq dünyasını dəyişmişdi. Orada həkim dedi ki, yani ki burada bu böyük bir faciə deyil ki. Olur da. Yani hamı sağalmaq şansı olmur hamının. Ama bizim dəyərli Kamran doktor ve diğer həkimlər, onların fəaliyyətini araşdırdığında görürsən ki, heç bir belə bir məsələn xüsusi hadisə baş vermir. Və o qədər məsuliyyətli, o qədər peşəkarcasına nətər deyərlər, yanaşırlar öz peşələrinə. Bu çox sevindirici haldır. Siz gəlin. Ay Allah, bu kızı deyəsən biz əmanət eləmişdik Kamran doktora.
Hoş gelmişsiniz. Siz de nerede, növənizdə? Benim növəmizdə, benim biz burnudur, bir de boğazı. Hem burnu tez değil, bu uşaqçı. Dediler. Burnun içi? Ha. Bir yakin burun tənəfsində problemi var. Yakin burnunla çətin nəfəs alır. Akşam yatanda xoruluyor. Çox, çox, belə çox nəfəs alır. Boğazı şişir, tez ağrıyır boğazı. Gələrsiniz siz de muayenaya, mən bakarım. Siz de gələrsiniz inşallah. Yakin burada hem burun ətləri var, hem de anası. Biz de işləyir. Çox sağ olun. Çox sağ olun. Böyüzə minnətdarım. Siz bu həkimi bizə tanış elədiniz. Çox sağ olun, var olasınız. Biz de sizə minnətdarıq. Ama necəsən? Bugün əməliyyat olacaqsan. Bilmem. Sağ olsun, güzəlim. Kamera həkim. Normal keçdi, hər şey yaxşıdır. Həm burunda, həm boğazındakı olan ətləri götürdük. Burun tənəffüsü demək olar ki, yox idi uşaqda və damaq badamcıqları da çox hipertrofik idi. Həm də içərisində tonzil daşları var idi, sürüntülü kazioz detritlər var idi. İnşallah nəticəsini Elciz izlə verilişində təqdim edərik. Əməliyyat olunma keçdi. Çox sağ olun. Hamımıza böyük-böyük təşəkkürlər bildirəm. Biraz həyəcanlıyam, üzrlü sayın. Sağ ol, vəziyyətiniz necədir? Çox sağ olun, Elgiz müəllim. Ha. Çox sağ olun, var olasınız. Sizin lahə rəhbəriniz Rəşad müəllimə təşəkkür edirəm çox. Bax, bu doktora, görür də Ceyran mən, bu uşaq pis gündəydi, çox, çox dəhşət pis gündə, yata bilmirdik. Təmiz. Çox kritik idi mənim. Məktəbə gedirdi, müəllim danlayırdı bu uşaq, ağlayırdı, gəlirdi. Sizə çox təşəkkür edirəm. Sağ olun. Allah kömək üzü olsun. Allah var eləsin. Allah Taala mərdim azardan qorusun sizi. Elgiz müəllim, sizə də çox təşəkkür edirəm. Sağ olun. Aşəyirəm. Allah kömək üzü olsun. Ya Allah, maşallah, maşallah. Kəbəs hospitala təşəkkür edirəm. Çox sağ olun. Çox, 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 çox minnətdarım. Çox sağ olun. Var olun, var olun. Çox sağ olun. Həqiqətən də. Çox sağ olun. Siz düz buyurunuz. Bu bizim işimizdir. Yani benim de, yok özür istedim bir dakika. Benim de cerrah Emin doktorunda, diğer cerrahı, bu bizim işimizdir. Yani biz her gün böyle bir ameliyatlar edirik. Ama sizin uşağınızın ameliyat edilmeyinde Elcizle izle verişində, Elciz başta olmaqdan onun bu köməkliyi həqiqətən de doğrudan da müqayisə edilməz. Bir də ki, həlbətə Kəral Çəpəz Qoçalın rəhbəri. Sağ olun, çox sağ olun. Çox, çox minnətdarım. Var olasın, çox sağ olun, çox təşəkkür edirəm. Allah üzrə siz beləsin, sağ olun. Sağ olun, Allah varadır, xoşbət eləsin. Sağ olun. Yaxşısan? Maşallah, həmişə yaxşı. Dondurma verdilər sənə yeməyə? Niyə vermirsiniz? Ver, yesin. Əlbəttə o var. Yaxşı, yaxşı. Amma düyüz at verməsinlər də. Yox, yox, yersinlər, niyə vermirsiniz? Mən bildim ya. Düyü məsələsiniz. Düyü məsələsiniz. Kamran müəllim eləyibsə onun əməliyyatına olar. Var olun, Allah köməyiniz olsun. Allah köməyiniz olsun. Çox gözəl dualar elədin. Türklərin bir sözü var, deyir, kiminin parası, kiminin duası. Allah bu dualarımı qabıl eləsin. Həm Elgiz üçün, həm gözəl doktorumuz üçün. Sağ ol. Buyurun, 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 gedə bilər. Çox sağ olun. Buyurun, boğaz, boğaz əti, boğazda olan problemlər, qulaqda olan problemlər, ağır eşitmə, ondan sonra estetikə qədər, ondan sonra, bax, burun içində insanlar nəfəs ala bilmir, balıqçıqlar olur. Burun balıqları, burun çəpəri, çəpəri, burunda poliplər. Poliplər, ondan sonra boğazda olan ət, ondan sonra. Bax, burunla boğaza aid nə varsa bizim doktorumuzun sahəsidir və üstə gəldi estetik əməliyyat. Estetikidəki yüksək səviyyədə bilirsiniz ki, bizim doktorumuz həyata keçirir. Qızı qadını qadına oxşuyur, kişi kişi oxşuyur. Yəni bu şəkildə burun əməliyyatları həyata keçirir doktorumuz və səs telləri. Səs telləri çox vacibdir. Görürsünüz ki, insanların səsi tutulur, birdən-birə oturur səs var, əsəbdən olur, nə bilim, yaşadıqlarından dolayı olur, çox qışqırır olur, nə bilim, su içir olur, olur da səs. Bütün bu məsələlərlə bağlı bizim dəyərli doktorumuza müraciət edə bilərsiniz.
Doktorumuz Kəpəz Klinikasında çalışır. Telefon nömrəsi 070-403-0503. 070-403-0503. Yaşasın Kamran Doktor. Çok sağ olun. Allah razı olsun. Gəlin. Gəlin siz. Siz gəlin. Buyurun. Mən ilk növbədə ustadım Təyyar Bayramovun. Necə? Mən ilk növbədə ustadım Təyyar Bayramovun salamlayıram. Çox gözəl. Təyyar bəy biz də salamlayırıq. Buyurun. Mikrofonda işin olmaz. Sahil sakit çəkilibdir ayaqlar. Coşar dalga qayaları qucaqlar. Sahil sakit çəkilibdir ayaqlar. Coşar dalga qayaları qucaqlar. Deyəndə ki, gəl qayıqla gəzək yar. Deyəndə ki, gəl qayıqla üzək yar. Çatıb qara qaşlarını nədənsə. Olmaz, olmaz deyirsən. Konsert verməyə gəlməmişdi. Bir deyir, bir kəlmə söz bəs edir. Çox sağ ol. Biz oxuyanda detonların oldu bəzi yerlərdə. Onlara fikir verir yine. Yəni, səs var, imkan var. Allah bu dünyanı tərk etmiş qədir üstün, ona rəhmət edirsin. Bunu çox gözəl ifa edib, çox mükəmməl. Sən də... Yox, Qədir Rüstəmov ilk dəfə. Allah sənə can salıbısın, səsin olmağına şübhə yox. Mütəssib getdikcə, bəzi məşqlərdə düzəlişlər olacaq, yaxşı olacaq. Mən razı. Yaxşı, oldu, buyurun. Gəlin siz, saqqallı oğlan. Siz haradan gəlmişdiniz? Tərtərdən. Tərtər rayonu, bəli. Azqarabənd kəndindən. Buyurun. Qarabağ mahnısını oxuyacam. Buyurun. Sevgilim seyrə çıxaq, burada gəlik baharı. Sevgilim seyrə çıxaq, burada gəlik baharı. Dil açır qəlbimizin ən şirin arzuları. Dil açır qəlbimizin ən şirin arzuların. Anadır arzulara hər zaman Qarabağ. Danışan dil dodağım Tarkaman Qarabağ. Qarabağ can Qarabağ ana yurdum. Anadır arzulara hər zaman Qarabağ. Danışan dil dodağım Tarkaman Qarabağ. Qarabağ can Qarabağ ana yurdum. Zilim. Bu çəmənlərdə gəzib Vaqifin şux gözəlin. Bu çəmənlərdə gəzib Vaqifin şux gözəli. Ruhunu burdan alıb Natavanın qəzəli. Ruhunu burdan alıb Natavanın qəzəli. Anadır arzulara hər zaman Qarabağ. Danışan dil dodağım Tarkaman Qarabağ. Qarabağ can Qarabağ ana yurdum. Anadır arzulara hər zaman çox sağ ol, çox sağ ol, çox sağ ol. Səs imkanlarım var. İmtihası, biz mikrofon çox yaxın tutun, temburun bir təhər çıxdı. Əvvəldə biz mandrajda tutdu səni. Biz yenədən tonikaya fikir verin. Dəyəm, yoxunmaq çox çətin şeydir, hər zaman nəsib olmur. Sənin səsin yox deyə bilmərəm. İndi cavab mənim də buradadır. Yəni, hələlik birinci etapdan keçirik. Sonra musiqi ilə bir yədə ritim nə olacaq, tonika nə olacaq, onda hər şey çıxır üzə. İnşallah, buyurun. Yazırıq adını. Hə, yazırıq. Gəlin siz. Hə, tez-tez gəlin. Nedikdən sən idin? Nedikdən mən idim. Hə, sən. Bağ qardaş. Başı dər. Mə
Mən səhv saldım. Sizin burnunuz bir-birine oxşuyur. Dəyərləyici mənim. Ya bu mu deyil? Bu da gördüm. Bu da burasıydı bu. Belə elə ki, məni burada pərt eləmə. Görüm də. Hə, buyur. Hə. Aha. Niye ne sen? Yakında şapıda ne? Mikrofonu koy yerine de sen uzak eliyorsun pis pipıl değil. Buyurun. Yakışı. Yasemenler açanda, bülbül bağa uçanda. Yasemenler açanda, bülbül bağa uçanda. Ah yende nəğməmi, hatırlayarsan məni. Oxuyanda nəğməmi, xatırlayarsan məni, xatırlayarsan, xatırlayarsan, xatırlayarsan məni, xatırlayarsan, xatırlayarsan, xatırlayarsan məni. Zildə bir şey səsin gedir, imkan nə var zil bu orta? Zil oxu. Zildə zil səsin var, yəni zildə bir şey oxuya bilirsən. Atan mahnı, atan mahnı gerek bendi ve nəqarəti olsun diyor. Çok mahnılarla bend nəqarəti karşı birbirinə. Sesim var. Yok başka yok. Sesim var. Torikun hamısı yerindədir. Hamısı yaxşıdır. Ama obazı da pis değil. Obazı da şirindir. Ha, ama obri məqamlarda artık repertuar rəngarəngi olmalıdır. Türbəzir mahnılar, bəstəkarlar nümayiş etdirməlisin ki, sənin imkan dərəcəyi üçün repertuar imkanlar bilək. Ama belə ses var. Ama zilin bilmedim, nigran kaldım. Nəzərimizdə saxlayırıq səni. Bilirəm, zil olan bir mahnı oxu. Mən ərməncə danışmıram ki. Ay bala. O diapazon ona qədərdir. Mən onu soruşuram da. Çünkü kupletin bəmi var, zil olmalı, nəqarət olmalı. Belə mahnı nəqarəti bilinmir. Ama... Hə, nə? Buyur. Gül yanında gül olmasam, solub ona yaxmasam. Gül yanında gül olmasam, solub ona yaxmasam. Gülüm solsa mən solmasam, gülüm solsa mən solmasam. Mən necə bağban olaram, mən necə bağban olaram. Əla. Əla. Bilirsən kim mahnısıdır? Mələxanım Əyyubov. Yox, Mələxanım oxuyandır. Müəllifi kimdir? Tağı müəllim. Sözləri metro Allah rəhmət can sağlamasın. Allah rəhmət eləsin, ölməyib, sağ olsun. Ya da çaşdırırsa da mı qoy mən deyim bəstəkarın adını deyim Rauf Məmmədov alqışlayaq. Hə, Raufum var. Bəli, Rauf Məmmədov. Onu sizdən öyrəndim. Allah can sağlasın. Müəllifi bildim, söz yazarı bildim, amma musiqini əsas bilmirdim. Onu sizdən öyrəndim. Təşəkkür edirəm. O ağsaqqal gəlsin kişi. Çırpınır. Çırpınır kişi. Gəlin. Özünü sınamaq istəyirəm. Dayandı, dayandı maşallah. Bu yaşında ulduz olmak istedim. Hakkı var. Niye de onun hakkını biz pozsak? Yavaş bankeler sındırarsan. Aha, buyurun. Eldiz Bey, bugünkü günde ben size hayatta can sağlığı, güzel gün arzulayacağım. Çok sağ olun. Ekspertlere, evet, doktorlarımıza ben çok salamı sattırırım. Tamaşa salamı da hayatta uzun ömür can sağlığı arzulayacağım. Özüm Aksu rayonlarım. Aksu'da doğulmuşam, doğma diyarımdır mənim. Aksu cennet şehrim, doğma vətənimdir mənim. Aksu'nun gözəl suyu canlara derman eləyir. Gəzirsən dağları sən dərdi və peyman eləyir. Vətəni ucaldandır, bir vətən evladı olub. Bugünün, bugün səbəbkarı Ravid Cəllovdur, nə arısan? Buyur, səs reçti oxumağımızı. Pəncərədən daş gəlir, ay bəni bağ, bəri bağ. Pəncərədən daş gəlir, ay bəni bağ, bəri bağ. Xumar gözdən yaş gəlir, ay bəni bağ, bəri bağ. Səni mənə versələr, ay mən ölüm, bəri bağ. Səni mənə versələr, ay mən ölüm, bəri bağ. Xumar gözdən yaş gəlir, ay bəni bağ. Kişi rəhmətli qulu oxuyan vardı. Allah rəhmət eləsin. Onun səsini oxşadı. Ağsaqqal, mən sizə çox çətin gələcək bu cavanlarla sinə gəlməyə. Allah da onu. Allah yaşınızın sayını çox eləsin, 20 il ömürsünüzün. Artıq deyir, oxumaq sahəsində o cəyi Astanadadır. Gedir, səslə gedir. Bəli, Hindistan marşını da oxuya bilən məllim. Hə? Yox, yox, yox. Oldu, təşəkkür edirik. Çox sağ olun, gəldinizə gəlin. Siz gəlin. Çox sağ olun. Gəlsiniz, tez-tez. Ama bu ne bu oğlan bu idi. Evet. Hadi yavaş bak. Bak.
Hala bankelerden ehtiyatlı o kakın bankeleri. Kıza hayır vermemişsin, sındırdı hamısını. Aha, buyur. Buyur. Siz hangisinden gelmişsiniz? Ha? Astara. Ha, Astara'dan. Buyurun. Karabağ Mansur. Kardeşim. Çok güzel, buyurun. Sevgilim seyre çıkak, burada gel ilk baharı. Sevgilim seyre çıkak, ilk burada gel ilk baharı. Gül açıp ömrümüzün en şirin arzuları. Gül açıp ömrümüzün en şirin arzuları. Anadır arzularım her zaman Qarabağ. Danışan dil dudağım tarkaman Qarabağ. Qarabağ can Qarabağ ana yurdum. Ha, bəsdir, anadır... bəsdir, kifayət. Çok sağ ol. Əla. Siz gəlin, o birisi oğlan. Çok sağ ol, uğurlar sizə. Mikrofonu gəlin, siz. Mikrofonu qoyun. Ha, sən, tez gəl. Ver onu. Ha, buyurun, buyurun. Oxumuş mahnılar hamımız eyni mahnı. Biraz dəyişik olsa lap yaxşı olar. Aha, buyurun. Salamlayıram hər kəsi. Və sakit. Çalışdığım Real TV-də buradan salamlarımı göndərirəm. Harda çalışırsan? Real TV-də biz yaşayırız. Aa, Real TV-də çalışırsan. Nə gözəl, salamlar. Bütün Real televiziyasının əməkdaşlarına. Buyur. İstərdim estrada mahnısı. Buyurun. Buyurun. Səndən ötürü mahnısı. Səndən ötürü gəlmişəm, bil ki dünyaya mən təkcə səni, bil təkcə səni sevmişəm. Bil yana yana mən, həyatım mənim, nəfəsim mənim, gözəlim mən əzizim. Sənə qarşı bu olan hisslərimi. Bəsdir. Çox sağ ol. Çox təşəkkür edirik. Uğurlar sənə dostum. Çox sağ ol. Çok hoş idi. Siz gəlin. Siz gəl. Çok sağ ol. Salamlayıram Ərəb ölkəsi. Ölməz sənətkarımız Hacıbaba Hüseynovdan istəyərdim bir kəlmə. Gözəl, buyur. Əzizinə baramal, qara tili daramal. Əzizinə baramal, qara tili daramal. Sənə qurban olaram, yara vurma yarama. Ədalı yar, niskinli zar. Onu burax bana gəl, olur mu yar? İki sevdam çəkənlərin cəzası var ayaman. İki sevdam çəkənlərin gül budağın əyibdirsə, gülə yaz gözləyibdirsə, gül budağın əyibdirsə, gülə yaz gözləyibdirsə, gülüm məndən küsübdürsə, mən necə bağban olaram, necə, necə mən, necə bağban olaram, necə, necə, necə. Mən necə bağban olaram? Bir bunlar olar, muğam eləyim, sevgi halim. Buyur. Yox var edən o varlıq, yerilla məkan dur ey dil. Qocalır gedir xəlayiq, özünü caban dur ey dil. Tapılar mı bir həyasız, dana həzrəti xudani? Tapılar mı bir həyasız, dana həzrəti xudani? Əgər olsa lənət olsun, o özün danandır ey dil.